90-cı illərin əvvəlində elə dönəm var idi ki, ölkəmizin köməyə ehtiyacı olub. O zaman ölkəmiz yoxsul idi və bir çox sosial problemlərlə üzləşmişdi. Yəni biz kasıb olmağın nə olduğunu yaxşı bildiyimiz üçün kömək əlimizi uzatdıq. Bu ideologiya üstünlük təşkil etsə, dünya daha təhlükəsiz olar. Bir daha qeyd etmək istəyirəm ki, bugün dünyanın üzləşdiyi əsas problemin legitim mənbəyi yoxdur. Bunlar sadəcə baxışlar, ambisiyalar və virtual liderlik uğrunda mübarizə ilə bağlıdır. Məsələnin tərəfinizdən bu cür qoyuluşu xoşuma gəldi. Bilirsiniz, bu liderliyi ölçmək mümkünsüzdür. O virtualdır və ixtiyarınızda olan media tərəfindən yaradıla bilər. O nəzarətinizdə olan QHT-lər tərəfindən yaradıla bilər. Ancaq necə deyərlər, rəqabət mühitində siz bunu sübut edə bilməzsiniz. Bu səbəbdən onlar gərək silahları yerə qoysun və bəşəriyyətin üzləşdiyi problemlərə diqqətlərini yönəltsin. Yoxsulluq, aclıq və bir çox ölkələr üçün İçməli suyun və elektrik enerjisinin əlçatan olmaması. Budur fundamental problemlər.